paytaxtın Nərimanov rayonunda yol nəqliyyat hadisəsi qeydə alınıb. Daha dəqiq Ziya Bünyadov prospektində motosiklet avtomobilə çırpılıb. Priyev Sadiq İlqaroğlu idarə etdiyi motosikleti Üzeyir Cavadova məxsus Saypa markalı nəqliyyat vasitəsinə çırpıb. Nəticədə motosikletin sürücüsü Samir Priyev ciddi xəsarət alıb. Yaralı dərhal xəstəxanaya çatdırılıb. Saypanın sürücüsünün sözlərinə görə ona məxsus avtomobil nasaz olduğundan xəbərdarlıq işığını yandıraraq yol kənarında saxlayıb. Elə olanlar da bundan sonra yaşanıb. Bir də gördüm ki, arxadan motosiklet çırpıldı. Özüm bilmədim, itirdim özüm ki, bu nə idi? Düşdüm, gördüm ki, yıxılıbdır bu motosiklet sürən. Gəldim, yaxınlaşdım, dedim, nə tərsən qardaş? Dedi ki, gördüm, başını yerlədi, nəsə kaskasını çıxartdım. Dedim, nə olub, nə tər oldu, niyə sən deyirəm, məni görmürdün, deyir, torumuzum deyir, tutmadı, deyir. Dedim, biz haran ağrıyır, deyir, bir dənə deyir, ayağım ağrıyır, belə deyir, özümü deyir, normal hiss eləyirəm. Hadisənin qeydə alındığı tuneldə metronun Köroğlu stansiyası istiqamətində sıxlıq yaranıb. Əraziyə Nərimanov rayon polis idarəsinin əməkdaşları cəlb edilib.